Dostlar, salam, xoş gördük hər birinizi. İlqar bəy, təşəkkür edirəm, Gəncəyə xoş gəlmisiniz. Mən qısaca istəyirsiniz özüm haqqında danışım. Mənim adım İskəndərli Toğruldur. Gəncədən 40 saylı Kəpəz 2-ci seçki dairəsindən deputatlığa namizədəm. Və qısaca özüm haqqında özümü tanıtmaq istəyirəm. Mən 1986-cı ildə Gəncə şəhərindən anadan olmuşam. Bakı Dövlət Universitetinin beynəlxalq münasibətlərini bitirmişəm. Və Almaniyada Avropa İttifaqının öyrənilməsi üzrə magistr dərəcəsi əldə etmişəm. Mənim bu seçkilərdə şüarım Gəncənin real təmsilçisidir, çünki mən təmsilçilik üzərində qurmuşam öz seçki kampaniyamı və mənə etimad göstərdiyiniz halda, səs verdiyiniz halda Gəncənin layiq olduğu təmsilçilik səviyyəsində parlamentdə səsini ucaltmağa, qaldırmağa hazıram. Çox sağ olun. Dağlıq Qarabağ münaqişəsinin həlli üçün Azərbaycan ilk növbədə demokratik dövlət qurmalıdır və izah etməlidir hər kəsə dünyadakı biz o torpaqları ona görə qaytarmırıq ki, orada oliqarxiya qurulsun, orada deməli qanunsuz məhkəmə hökmləri olsun. Ondan ötürü deyil ki, orada kimsə mülkiyyət hüquqları pozulsun bizdəki kimi. Ondan ötürü deyil, pis işlər üçün deyil. Ondan ötürü deyil ki, hansı oliqarx orada geçsin, öz başınalıq eləsin. Xeyr, ondan ötürü deyil. Çünki biz onlar, o torpaqları ona görə istəyirik ki, o torpaqlar bizimdir. İtkilər verib, qəhrəmanlıq göstərib, hansı ki, şücaət göstərib, hansı ki, mən inanıram Azərbaycan əskəri buna qadirdir. Bunu edib də Dağlıq Qarabağ tam ərazisini biz qaytara bilərik, qalan işğal olmuş ərazilərdə. Biz edə bilərik. Amma biz o torpaqları qoruya bilməyəcəyik. Kim sizə deyirsə ki, demokratik ölkə olmadan da Azərbaycan gedib öz torpaqlarını ala bilər və onu saxlaya bilər, sizə yalan danışır, uydurmadırlar. Və bizim təkliflərimiz də var təbii ki bu sahədə. Biz hesab edirik ki, Azərbaycan, Bakı, rəsmi Bakı, Ermənistanla Xarici İşlər Nazirliyi səviyyəsində danışıqları ancaq və ancaq Ermənistan əskərlərinin Azərbaycan torpaqlarından çıxarılması mövzusunda aparmalıdır. Xarici İşlər Nazirliyi bir növ təcrid olmalıdır. Məsələn, get Yerevanla danış ki, öz əskərlərini gəlib buradan aparsınlar. Amma ki, Xankəndidə yaşayan, Dağlıq Qarabağda yaşayan ermənilər və erməni icması və oradan qovulmuş Azərbaycan icması ilə Xarici İşlər Nazirliyi deyil, daxili orqanla, daxili siyasətlə məşğul olan orqanlar səviyyəsində dialoq lazımdır. O cümlədən biz həm də icmalar arası dialoqu da gücləndirməliyik. Bura səfərimin səbəbi Toğrul İskəndərliyə dəstəkdir. Toğrul İskəndərlini mən həbsdən sonra tanımışam. Halbuki artıq neçə ildir o bizim partiyadadır, əmək sərf eləyib, zəhmət sərf eləyib və onu deməliyəm ki, partiya üzvləri arasında xüsusilə böyük rəğbət qazanıb. Və mən təəssüfləndim ki, mən gələn kimi tanış olduq, bir neçə dəfə söhbət elədik və o Almaniya gedəsi oldu. Amma biz o Almaniyada olanda da ünsiyyəti saxlayırdıq və hətta jurnalistlərlə bir görüş də təşkil eləmişdiniz öz tanışlarını. Yəni ki, Azərbaycanın maraqlarını Almaniyada təhsil alarkən də müdafiə eləyib. Yəni, siz özünüz də çoxunuz bəlkə də tanıyırsınız Toğrul bəy, xüsusi təqdimata ehtiyac bəlkə də yoxdur. Bu dəfəki seçki bir qədər fərqli keçmə ehtimalı var. Bu dəfəki seçkini əvvəlki seçkilərdən fərqləndirən nədir? Mən demirəm, o demokratik, tam demokratik olacaq bu seçki. Xeyr, amma ki, müəyyən fərqlər ola bilər. Bu fərq nədən irəli gəlir? Birincisi, namizədlər siyahısında elə bir adam mən görmürəm ki, onu parlamentə gətirib otuzdurmaqdan ötürü hakimiyyət əlində nə imkan varsa onun hamısından istifadə etsin. Yoxdur elə adam. Əvvəllər var idi. Ya ailə üzvü idi, ya bir başqa bir önəmli şəxs idi. Əgər seçki bu baxımdan bir yerdə pozuldusa, hər yerdə o pozulacaq. İkinci cəhəti odur ki, bunu da demək istəyirəm, namizədlər arasında elə bir namizəd yoxdur ki, onun parlamentə seçkini udub da gedib parlamentə təmsil etməsi hakimiyyət üçün həddindən artıq arzu olunmaz olsun. Yoxdur elə bir namizəd. Bir neçə namizəddir o cümlədən mən, hansını ki, hakimiyyət üçün prinsipial dava olardı ki, yox bunlar gəlməsin.
Biz onsuz da biz kənarlaşmışıq. Yəni ki, bu iki faktorun, amilin kombinasiyası imkan verir ki, bu seçkilər nisbətən, əvvəlkinə nisbətən bir xeyli yaxşı keçsin. Siz özünüz dediniz ki, bugün Cumhuriyyət İttifaqı altında birləşən 31 namizədimiz var. Yəni, biz çox istəyərdik səhqiqdən 31 namizəddən ən azı. Hamısı olsa daha yaxşı olar, amma reallıq bunu göstərir ki, yarısı da ola bilər. Və sualım ondan ibarətdir ki, biz sizin çoxlu sayda müşahidəçiləriniz olduğunu da bildik. Amma müşahidəçiləriniz də çəkdiyi kadrlar olsun, istəyir, gördükləri. Bunları önəmsəlməyəcəklərini bilirik. Namizədlərinizin səsini necə qorumaq planlaşdırırsınız? Bir neçə bələdiyyədə, kiçik bələdiyyədə səsləri qorumaq mümkün olur. Xatırlayırsınız. Necə mümkün oldu? Bu bələdiyyə 2, 3 və ya 1 məntəqədən ibarət olan bələdiyyədir. Hər bir məntəqədə 2 müşahidəçi durdu və bir neçə jurnalist. Və bunların özlərinin elə bir ki, nüfuzu kifayət elədi ki, o komissiya üzvləri, onlar sadə adamlar. Onlar nəyinə lazımdır, deyə seçkini saxtalaşdırır. Onlar seçkini saxtalaşdırır, zilbiz açar. Haçan ki, görür ki, elə də, yəni, elədi bu olacaq, nə olacaq, eləmədi. Amma görəndə ki, kimsə onların gözünün içinə baxır. Görəndə ki, kimsə onları dilənir, kimsə onlardan qanun tələb edir. Və bunlar hamısı kamera qarşısında baş verir. Onlar iki dəfədir, demirəm tam da düz seçki keçir. Amma nisbətən şans yaranır və bu şansın həqiqətən necə olduğunu biz gördük. Bir neçə namizəd bələdiyyə seçkilərində həm səs qazandılar, həm də bələdiyyə üzvlüyünə seçildilər. Cəmil Həsənlinin bir siyahısı çıxdı ortaya ki, bütün güya seçki ilə bağlı olan siyahı artıq hazırdır, deputatlar hazırdır. Bu nə qədər doğruydu və bunu siz necə qarşılayırsınız? İnsanları seçkilərdə yayındırsınlar, ruhdan salsınlar. Və siz özünüz nəticə çıxardın ki, insanları seçkidən soyutmaq, insanları seçkidən ayrı salmaq məqsədi kimin məqsədidir. Və ondan sonra nəticə çıxardın ki, o siyahını əslində yayan kimdir.